Mən bugün sizlere günümüzde çok aktual bir mevzu olan sonsuzdan bahsetmek istedim. Sonsuzluq nədir? Sonsuzluq özü birinci ve ikinci sonsuzluq olarak ikiye ayırırıq biz. Birinci sonsuzluq yeni evlenmiş cütlüklərimizdə bir il boyunca düzenli cinsel əlaqəyə baxmayaraq, yəni həftədə 2-3 dəfə olan əlaqəyə baxmayaraq hamilə qalınmamasıdır. İkinci sonsuzluq nədir? İkinci sonsuzluq daha əvvəl uşağı olan və ya hamilə qalan qadınlarda 6 ay boyunca düzenli cinsel ilişkiyə baxmayaraq hamilə qalmırsa, bunu ikinci sonsuzluq deyirik. Sonsuzluğun müalicəsi doğru müalicə olması için ilk önce doğru diagnostikanın qoyulması çok vacibdir. Yani, təəssüflər olsun ki, sonsuzluqda ilk önce müayinəyə kadınlar gedir, kişiler daha çok arxa planda kalırlar. Ama sonsuzluğun en sık rast gelinen faktoru da kişi faktorudur. Spermin azlığı, spermin anormalliği. Kadınlarda ise en sık rast gelinen faktorlar uşaqlıq anormallikleri, poliplər, miyomlar, daha evvel keçirilmiş infeksiyon xəstəliklərə bağlı olarak tüplərin bağlı olması, hormonal xəstəliklər, yəni prolaktin hormonunun çox yüksək olması, tiroid bezinin çox yüksək çalışması və ya az çalışması, bundan başqa şəkərli diabet xəstəliyi, polikistoz xəstəlikləri, bunlar hamısı sonsuzluğun səbəbləri ola bilərlər. Və biz ilk öncə müayinəyə kişi və qadını hər ikisini çağırırıq. Çünki bizim sonsuzluqda qızıl qayda dediğimiz, yəni aparmamız gereken mərhələlər vardır. İlk öncə doğru anamnez alırıq xəstədən. Daha sonra spermogram tələb edirik, sperm analizini elətdiririk. Ondan sonra qadınları ay başının 3-cü günündə hormonlarına baxırıq, ultrasəs müayinəsi edirik və histerosalpingografi dediyimiz, yəni uşaqlığa, tüpə rentgen filmi, yəni rahim filmini çəkməsini edirik və doğru, düzgün diagnoz qoyduqdan sonra bunlara uyğun da doğru müalicənin başlayırıq.